Məni izləyən hər kəsə Allahın salamı olsun. Bugün mən sizlərlə birlikdə həm bu cürə yeməkli, həm də bu cürə turşuluq lobyaların hazırlanmasını təqdim edəcəm. İndi isə keçək mənə lazım olan ərzaqları və 5 etapdan ibarət olan bu turşuların nə cür hazırlanmasına. Lobya turşusunun hazırlanması üçün etap 1. Əvvəlcə lobyalarımızın bu hissələrini təmizləyirik. Daha sonra isə onları yuyuruq. Etap 2. Yulmuş lobyalarımızı götürürük və qaynamış olan suyumuzun içərisinə əlavə edirik. Lobyaların bişdiyini, yumuşaldığını və hazır olduğunu hardan bilirik? Lobyamızı bu şəkildə götürürük və asanlıq ilə bu şəkildə bükülür isə demək ki, lobyalarımız hazırdır. Etap 3. Yumuşalmış olan lobyalarımızı götürürük və onları şoklayırıq. Necə? Buzlu, soyuq suyun içərisinə əlavə edirik. Bu onun üçündür ki, lobyalarımızın rəngi həmişə yaşıl qalır. Etap 4. İndi lobyalarımızdan nə edirik? Biz turşu lobyası hazırlamaq istəyirik. Bunun üçün bankalarımızın dibinə sarımsaqlar əlavə edirik. Mən sarımsaqları doğramışam birini iki yerə. Onun üçün hər sarımsağın dibinə 4 ədəd, yəni 2 bütün diş sarımsaq əlavə edirəm. Daha sonra isə lobyalarımı düz bir şəkildə bankaların içərisinə yığıram. Sonra isə hər bankanın içərisinə bir çay qaşığı şəkər tozu əlavə edirəm. Bir xörək qaşığı isə duz. Qeyd edim ki, bankaları yarım bitirməkdir. Daha sonra isə hər bankanın içərisinə 50 ml üzüm sirkəsi əlavə edirəm. Yəni, bir armudu istəkanın yarısı qədər. Sonra isə qapaqların ağzı tam örtülənə qədər qaynar su. Qazın üzərindən götürmüş olduğumuz qap qaynar su əlavə edirik. Ilıq olmasın, isti olmasın, tam qaynar şəkildə olsun. Və qapaqlarını isə tam bərk bağlayıb. Bərk bağladıqdan sonra bankalarımızı bu şəkildə tərs çeviririk. İçərisinə tökmüş olduğumuz duz, şəkər tozu və sirkənin hər tərəfə yayılması üçün bu şəkildə biraz sirkələyirik. Daha sonra isə tərs bir şəkildə çeviririk. Tərs bir şəkildə bir gün boyunca günəş durmayan bir hissədə saxlayırıq. Bir gündən sonra çevirib saxlama yerimizdə nə cür istəyiriksə saxlaya bilərik. Etap 5. Bizə lazımdır sarımsaq, lobya, duz və lobyaları qaynatmış olduğumuz qaynar su. İndi isə nə edirik? Lobyaları qışda yeməklik istifadə etmək üçün bankalara yığırıq. Bunun üçün bizə lazımdır ilk əvvəl sarımsaqlarımızı atırıq bankamızın dibinə. Çox az atıram. Daha sonra isə lobyalarımızı istəsək bu şəkildə uzun-uzun, istəsək də 2-3 yerə bölərək bankalarımızın içərisinə əlavə edirik. İndi isə bankalarımızın üzərinə tam qaynar şəkildə olan öz suyunu əlavə edirik.
sonra isə hər birinin üzərinə bir xörək qaşığı duz əlavə edin. Bankalarını isə yaxşı şəkildə bağlayırıq. Daha sonra isə bu şəkildə yenə çeviririk. Duzumuz hər tərəfinə yaxşı qarışsın. Və bu şəkildə tərs qoyub bir gecə günəş düşməyən bir hissədə saxlayırıq. Bir gecədən sonra götürüb saxlama yerimizdə saxlayırıq. Məni izlədiyiniz üçün sağ olun. Allah amanında qalın. Göz haqqınızı halal edin.